Dostlar biz Ağustafa rayon Köseçer bu millet yazıktı. İlham gibi prezident yoktu. Tutun onun dedilerini yerine getirin. Kanunu yerine getirin. İdare hareket edin. Cemaat da onun kadrini bilsin, cemaat da ona dayak dursun. Yerine duracaktı. Bu gazı çekin. Dostlar, hazırda gördüğünüz kimi kendin bir hissesi gazla temin olunmasına bakmayarak kendin diğer hissesi, təxminən 100'e yakın ev gazsızdır. Ben Hazif Natik Əloğlu. Köseçer kəndində, Ağstafa rayonunun Köseçer kəndində yaşayıram. Hal-hazırda 90'ıncı ildən buraya bizim qaz xəttimiz yoxdur. Xahiş edirəm mən aidiyyəti qurumlardan, bizə köməkdarlıq eləsinlər, qaz xəttimizi çəksinlər. Mən Vəliyev Xalqverdi, Ağstafa rayon Köçükər kənd sakini. Özüm də Qarabağ veteraniyam. Hal-hazırda buradan qaz xətti gəlib. Buradan 1500 metr olar. Bir 100 nəfərətən əhalinin qazı yoxdur. Xahiş edirəm bu haqda bir tədbir görərsiniz, bizə kömək tarıq eləsiniz. Əskər Varif Qədim oğlu, Köçükər kənd sakini. Mən oğlumu böyütmüşəm. Anadan burada olub, əskəriydi, surubasını çəkib gəlib, hələ qaz şəraiti yoxdur. Mən Hüseyin Uvayas Poğloğlu, Ağstafa rayon Köseçkərində yaşayıram. Bizim bu Köseçkər kəndində bura kimi qaz var. Ucu da budu. Düşünürəm ki, nə tər bu Köseçkər kəndinin parasında qaz var, bizim qazımız yoxdur. İcra başçımız da təzə seçilib. Hələ xəbər yoxdur bizim bu şəraitdən. Yaqın ki, xəbər olandan sonra bizə köməkdarlıq edəcək. İcraya həkməti bir bu kəndi gəzməlidir, kəndin qazının, ışığının, suyunun qeydinə qalmalıdır. Bu da yoxdur bu kənd. Bu kənddə Allahın bəlası da qalmalıdır.